6-cı çağırış Naxçıvan Muxtar Respublikası Ali Məclisinin birinci sesiyasında tapşırılıb ki, aqrar siğorta bazarının formalaşmasına və inkişafına köməklik göstərilməli, aqrar siğorta fondunun fəaliyyəti gücləndirilməlidir. Muxtar Respublikada bu istiqamətdə mühüm tədbirlər həyata keçirilir. Aqrar siğortanın əhəmiyyətini kənd təsərrüfatı məhsulları istehsalçılarına çatdırmaq üçün maarifləndirmə tədbirləri diqqətdə saxlanılır. Aqrar siğortanın yaradılması kənd təsərrüfatı bitkilərinin və heyvanlarının siğortalanmasına böyük zəmin yaratmışdır. Belə ki, kənd təsərrüfatı bitkiləri və bitkisi məhsulları üzrə arpa, buğda, qarğıdalı, kartof, şəkər suğunduru, tütün, limon, üzüm və badam məhsullarının bitkisi məhsullarının siğortalanması həyata keçirilir. Bu məhsulların hər birinin orta məhsullarlığına uyğun olaraq siğorta müqaviləsi bağlanılır. Hər bir məhsulun dəyərinin 70% həcmində siğorta müqaviləsi bağlanılır. Həmin hesablanmış siğorta məbləğinin 5% həcmində siğorta haqqı alınır. Həmin siğorta haqqlarının 50% dövlət büdcəsi vəsait hesabına, 50% istehsalçı tərəfindən, yəni siğortalı tərəfindən ödəniləcəkdir. Kənd təsərrüfatı heyvanlarının siğorta olunması da heyvandarlığının inkişafında mühüm rol oynayır. Kənd təsərrüfatı heyvanları üzrə isə İribunüzlü heyvanların siğortasında inəklərin və camışların siğortası həyata keçirilir. Bunların 1 yaşdan 7 yaşa qədər olan heyvanların siğortası həyata keçiriləcək. Bunların da hər birinin siğorta məbləğinə uyğun olaraq siğorta haqları alınacaqdır və bunların da 6% həcmində siğorta haqqı alınacaq. Bəs hansı hadisələrdən kənd təsərrüfatı bitkilərinin məhsulları və kənd təsərrüfatı heyvanları siğortalanır? Qeyd edim ki, bitkisi məhsulları üzrə siğorta hadisələri yanğın, dolu, sel, daşqın, fırtına, qasırğa, zəlzələ, yer sürüşməsi, heyvanlar üzrə isə siğorta hadisələri, ilan sancmaları, vəhşi heyvanların hücumu, zəhərli otlardan və yemlərdən zəhərlənmələr və üçüncü şəxslərin hərəkətləri siğorta hadisələri hesab olunur. Göründüyü kimi Muxtar Respublikada aqrar siğortanın həyata keçirilməsi kənd təsərrüfatının inkişafı ilə yanaşı bu sahədə dəymiş zərərin aradan qaldırılmasına xidmət edir. Əbülfəz Dünyamaliyev, Elçin Baxşəliyev, xəbərlər.